xalq artisti Hacı Zabiti istəyir dostlarımız. Alqışlayıb ona söz verəyim. Nimət. Əvvəla həm sənin adından, həm öz adımdan burada iştirak edən qardaşlara, qohumlara, dostlara xoş gördük deyirəm. Və Allah Teala həmişə bizi belə günlərdə görüşdürsün inşallah. Və sənin bu ad günün xeyirli olsun, mübarək olsun. Gün oyunu olsun inşallah, yubileyləri qeyd edək. Yəni 50 yubiley deyil ha. Yubiley 60-dan başlayır, bu ad günüdür. Yubileyləri qeyd edək inşallah. Və bu arzularla mən həm özümə, həm sənə, həm buradakı qardaşlara ömür arzulayıram. Allah Teala o günləri bizə qismət eləsin. Və Allah Teala günümüzü həmişə xoş keçirsin inşallah. Elə belə günlərdə görüşək bayaq dedim, bir də deyirəm, təkrar biliyin anasıdır. Valla, bayaqdan deyirsən, mən oxumaq fikrim yoxdur, amma gəlməsiydim də olmazdı. Allahın da olsun. Bəy verən atın dişinə baxmazlar. Nə oxusun bizimkin Hacı Zabit, Hacı Zabitdə hamı tanıyırsan. Allah razı olsun. Amma Allahın da olsun, həmi yorğunam, həmi xəstəyəm. Kazirem dertli dertli,
Thank you.
Zabit müəllim, çox sağ ol. Çox sağ ol, təşəkkür edirəm sizə.